Salam, hər vaxtınız xeyir olsun. Dəyərli tamaşaçılar, Hədəf proqramı efirdədir. Azərbaycan-Özbəkistan münasibətlərinin perspektivləri ətrafında bugün studiya qonaqlarımızla müzakirə aparacağıq. Bu mövzuya toxunmağımız təbii ki, səbəbsiz deyil. Bilirik ki, sabah Özbəkistanda, Daşkənddə Azərbaycan və Azərbaycan Prezidentinin də səfəri çərçivəsində Ali Dövlətlərarası Şuranın iclası keçiriləcək və Mərkəzi Asiya ölkələri ilə ümumiyyətlə Azərbaycan arasında əlaqələr, eyni zamanda Mərkəzi Asiya regionu ilə Cənubi Qafqaz regionu arasında yeni perspektivlərin artıq anonsu veriləcək. Bu anons nədən ibarət olacaq? Yeni reallıqlar fonunda iki tərəfli münasibətlərin rolu nədən ibarət? Azərbaycan-Özbəkistan münasibətləri bu regionlararası münasibətlərin daha da genişlənməsində nədən ibarətdir? Bu prosesə necə töhfə verə bilər? Bax, bu istiqamətdə müzakirələrə başlayacağıq. Studiya qonaqlarımızı təqdim edirəm. ADA Universitetinin professoru, beynəlxalq münasibətlər üzrə ekspert Murad Özkaləli. Hoş gəldiniz. Murad bəy, sağ olun. Sizi xoş gördük. Siyasi icmalçı Sahəddin Hüseynov, Sadməm, xoş gördük. Xoş gördük. Və siyasi şərhçi, eyni zamanda fəlsəfə doktoru Füzuli Qurbanov. Füzuli müəllim, siz də salamlayırıq, xoş gəlmişsiniz. Xoş gördük. Öncə müzakirələrə başlamazdan əvvəl istərdim rejissorumuz Azərbaycan-Özbəkistan münasibətləri ilə bağlı kiçik çarxımızı təqdim etsin, sonra müzakirələrə başlayacaq. Братские отношения между нашими народами насчитывают многовековую историю. И на протяжении всего периода дружбы и братства мы всегда были рядом друг с другом и поддерживали друг друга. За последнее время межгосударственные отношения между нашими странами вышли на, я думаю, самый высокий уровень. С участием членов делегации были подробнейшим образом проанализированы все те успехи в деле укрепления нашего взаимодействия, а также то, что было сегодня нам доложено членами делегации, говорит о том, что мы подняли отношения между нашими странами на самый высокий уровень. Мы подробно проанализировали вопросы, связанные с промышленной кооперацией, хорошие перспективы в энергетической сфере. Наши энергетические компании тесно взаимодействуют. В транспортно-логистической сфере мы видим увеличение грузопотока, а самое главное – увеличение потенциала сотрудничества в этом направлении. В деле восстановления Карабаха, и мы очень высоко ценим вот этот жест братства и солидарности и поддержки. Мәлім қардашым, үрмәзі Шәфкет Мирамонович, Füzuli şəhərinə hədiyə eləyib və xayiş edirəm ki, mənim qardaşımı biz səmiyyətlə salamlayaq. Отрадно, что по всем направлениям сотрудничество идет очень эффективно и результативно. Мы в рамках встреч и переговоров определили по существу будущее развития наших отношений. Результаты, которые уже достигнуты, уже говорят о том, что мы идем правильным путем. Ən yüksək səviyyəli münasibətlərindən söhbət gedir. Video çarxın detallarında nəzər saldıqda, Prezident İlham Əliyevin nitqinin detallarına vardıqda məlum olur ki, Azərbaycan və Özbəkistan münasibətləri haqqında biz danışdıqda hər dəfə artıq yeni mərhələ, yeni inkişaf mərhələri və yeni perspektivlərdən danışırıq.
Bunu şərtləndirən əsas səbəb nədir? Mərkəzi Asiyanın ən böyük ölkələrindən biri Özbəkistan, Cənubi Qafqazın ən inkişaf etmiş və ən böyük ölkəsi Azərbaycan. Bu iki ölkəni bir-birinə daha da son dövrlər yaxınlaşdıran əsas siyasi amillər və siyasi səbəblər nədir, Murad bəy? Çox təşəkkür edirəm. Beynəlxalq münasibətlərə baxdığımızda dünyanın mərkəz aksını görürüz. Nitekim geçtiğimiz 200 yıl boyunca belki de dünyanın sıfır noktası neresi diye sorsak Greenwich Londra'yı göstereceğiz. Hı. Fakat süreç içerisinde Avrupa'nın bu başat durumu özellikle geçtiğimiz 10 yıllarda nüfusu yaşlanan, ekonomisi durgunluğa giren bir Avrupa'da artık bir aks kayması yaşanıyor. Ve dünyanın merkez aksı Avrupa'dan, Batı'dan Avrasya'ya kayıyor, Orta Asya'ya kayıyor. Merkezi Asya'ya kayıyor. İşte bu küresel gelişmeler minvalinde bir gelişme. İki ülke arasındaki Azerbaycan ve Özbekistan arasındaki ilişkileri sadece iki ülke veya buradaki region olarak bakmak doğru olmayacaktır. Hı-hı. Küresel bir perspektiften başlamamız gerekiyor. Şu anda küresel perspektifte ciddi bir güç kayması söz konusu. ABŞ'ın hegemonyası yıkıldı ve geçtiğimiz yıllar içerisinde Batı'nın kültürel hegemonyası yıkılmaya başladı. Geçtiğimiz 30 yıla baktığımızda tek kutuplu bir dünya ve kendisini dünyanın dev aynasında gören bir Batı tabiri caizse, diğer bütün ülkeleri kendi gibi olmaya zorlayan, tekilci bir dünya talep eden bir Batı. Ancak geçtiğimiz özellikle 5-10 yıl zarfında Rusya'nın küresel oyuna yeniden dönmesi, Çin'in artık ekonomi olarak, iktisadi olarak Amerika Birleşik Devletleri'nin dahi üstünde bir güce ulaşması ki nüfus olarak biliyorsunuz 1,5 milyar nüfusuyla çok büyük bir ülke. Demografik gücü fevkalade büyük bir ülke. Teknolojisini üretmeye başlayan bir ülke. Bu bağlamda aslında bir güç kayması, güçte bir eksen kayması görüyoruz. Tabii Azerbaycan burada bir pivot ülke olarak karşımıza çıkıyor. Yani hem Avrupa hem Merkezi Asya olarak baktığınızda bunu bir köprü olarak ortaya çıkartan devlet Azerbaycan. İşte Azerbaycan bölgede ağırlığını giderek diplomatik alanda da hissettirmeye başlıyor. Savaş kazanmış bir ülke, suverenliğini savaş yoluyla berpa etmiş bir ülke. Özbekistan da 2016'dan bu yana yeni başkanlarıyla birlikte değişik bir siyasaya döndü. Daha çok bölgesel işbirliğine dönüyor. İşte bu cihetle başta enerji sektörü olmak üzere işbirliklerini arttırıyorlar. Burada kısa yayında da gördük. Zaten Özbekistan Karabağ'ın azat edilmiş bölgelerinde Karabağ'ın berpası için en çok gönüllü yardımlarda bulunan desteklerden bir tanesi. Eğer Türkiye'yi müstesna görürsek Özbekistan'ın da gerçekten çok önemli bir yeri var. Nüfus olarak baktığınızda 30 milyonu aşkın nüfusuyla Özbekistan da fevkalade önemli bir ülke. Kendi enerji kaynakları var, çok ciddi pamuk üretimi var. Bunu dünya pazarlarına yaymak istiyor. İşte bu bağlamlarda Özbekistan ilk önce Orta Asya devletleriyle ikili münasebetlerle ilişkisini düzeltmeye çalışıyor. Tacikistan'la geçmişte bir takım sıkıntılar yaşandı. Bir baraj yapılması, Tacikistan'da kendine ait bir enerji güvenliği sıkıntısı var. Özbekistan bunu çok yapıcı adımlarla son yıllarda aşmaya çalışıyor. Tahmin ediyorum Azerbaycan'ın da burada gücü ve ağırlığıyla özellikle Prezident Cenab İlham Aliyev'in kendi şahsi gayretleriyle çok farklı mahreçlere de açılabilecek ikili ilişkilerde. Yani yalnızca Azerbaycan-Özbekistan ilişkilerinde değil ama Özbekistan'ın komşularıyla olan ilişkilerinde de özellikle Azerbaycan'ın ve Prezident İlham Aliyev'in kendi karizmasıyla, kendi arabuluculuk gücüyle çok etkin olabileceğine inanıyorum. Füzum Əmim, siz necə düşünürsünüz? Özbekistan indiki mərhələdə Azərbaycan münasibətləri, regionlar arası münasibətlərin inkişafı baxımından necə dəyərləndirilməlidir? Siz hansı, ümumiyyətlə, əməkdaşlıqda hansı istiqamətlərin altını xüsusilə çizirsiniz, qeyd edirsiniz? Bilirsiniz, məsələni hörmətli ekspert çox doğru qeyd elədi. Qlobal geosiyasət baxımından, qlobal geosiyasi fəallığın mərkəzinin Avrasiyaya keçməsi baxımından
Burada Azərbaycanın rolu üzərində dayanmaq lazımdır öncə. Nə üçün? Mən indi izah eləməyə çalışacağam. Çünki fikir versəniz, Avrasiya məkanında ən dinamik, fəal prezident dövlət başçısı İlham Əliyevdir. Dalbadal həm səfərlər eləyir, həm qonaqları qəbul eləyir və orada müzakirə elədiyi məsələlər nədən ibarətdir? O məsələlər hamısı konstruktiv xarakterlidir, əlaqələrin inkişafına yönəlib və kimsəyə qarşı yönəlməyən bir addımlardır. Bunun çərçivəsində Azərbaycanın yeni tarixi mərhələdə xarici siyasətinin prioritet istiqamətlərindən biri Türk Dövlətləri Təşkilatının gücləndirilməsi ilə bağlıdır. 12-ci istiqamət. Bu, o deməkdir ki, Azərbaycan dövlət başçısının Türk Dövlətləri Təşkilatı üzvləri ilə atdığı hər bir addımın arxasında məntiq, konkret məqsəd vardır. Özbəkistan məsələsinə gəldikdə isə bilirsiniz ki, Özbəkistan Mərkəzi Asiyanın Qazaxıstanla birlikdə ən böyük və ən güclü dövlətidir. Bundan başqa, Özbəkistan həmişə Azərbaycanla sıx əlaqədə olmuşdur və Qarabağ münaqişəsindən bağlı da Özbəkistan daima Azərbaycanı qətiyyətlə müdafiə etmişdir və hətta Ermənistanın səfirliyi yoxdur orada. Bəli. Bundan başqa, xatirinizdədirsə də Astana görüşündə Azərbaycan prezidenti müraciət elədi ki, Türk dövlətləri başçıları azad olmuş Qarabağa səfərlər etsinlər ki, həm beynəlxalq aləm qarşısında nümayiş olunsun ki, bura Azərbaycan torpağıdır və biz bura gələ bilərik. Üstəlik də orada müəyyən işləri, bərpa işlərini görə bilərik. Və buna da ən çox isti yanaşanlardan biri Özbəkistanın prezidenti oldu. Bütün bunlardan başqa Azərbaycanla Özbəkistan arasında son zamanlar dəfələrlə qarşılıqlı səfərlər olmuşdu və burada əsas məqsəd istiqamət nədir? Əsas məqsəd istiqamət ümumiyyətlə Türk Dövlətləri Təşkilatı çərçivəsində qarşılıqlı əlaqələri yeni səviyyəyə qaldırmaq, daha da inkişaf elətdirmək və bu qarşılıqlı əlaqələr enerji sferasını əhatə eləyir, nəqliyyatı əhatə eləyir, logistikanı əhatə eləyir, informasiya sahəsini əhatə eləyir, təhlükəsizliyi əhatə eləyir və s. və ilaxır. Bütün bu istiqamətlər üzrə münasibətlərin qurulmasının əsasında konkret proqramların və layihələrin olmasını da Azərbaycan prezidenti nəzərdə tutub. İndi hökumətlər arası birinci strateji tərəfdaşlıq, hökumətlər arası, belə bir iclasın keçirilməsi məhz bu istiqamətdə yeni addım atmaqla bağlıdır. Deməli, belə yekunlaşdıra bilərik ki, Azərbaycan-Özbəkistan münasibətləri Türk Dövlətləri Təşkilatının güclənməsi istiqamətində qarşılıqlı əlaqələrin bütün sferalarda o cümlədən enerji və təhlükəsizlik sferasında yeni səviyyə qalxmasını nəzərdə tutur. Mən burada sonda qısaca olaraq bir Rus ekspertinin fikrini demək istəyirəm. Rusiyalı ekspert deyirdi ki, Azərbaycanla Türkiyə Türk Dövlətləri Təşkilatının hərbi strukturunu yaratmaq istiqamətində işləyirlər və bu təklifə, bu cəlb ediciliyə ən yaxın olan iki ölkə vardır. Biri Qazaxıstan, o birisi Özbəkistan. Yəni, hərbi blok kimi yanaşılırdı Mərkəzi Asiya-Azərbaycan münasibətləri? Burada bir incəlik demək istəyirəm. Azərbaycan, ümumiyyətlə, Türk Dövlətləri Təşkilatı hər hansı bir hərbi bloklaşmaya qoşulmur və yaratmır. Söhbət müdafiə aspektində bir-birinə qarşılıqlı yardımdan gedir. Və bu qarşılıqlı yardımın təmin edilməsi üçün həm kommunikasiya sahəsində, həm hərbi strukturlaşmada, həm təlimlərdə, həm də ordunun bir-birinə yaxın strateji taktiki üsullardan istifadə etməsindən gedir. Yəni, burada hərbi bloklaşmadan qətiyyən söhbət getmir. Bəli, bütün dövlətlər, ümumiyyətlə, hansı platforma olur olsun, bu platformalarda əməkdaşlıq qurulduqda və yaxud da genişləndirdikdə, Sadim əmin, daha çox iqtisadi, siyasi məsələlərə köklənir. Amma nədənsə kənardan hər dəfə biz elə Azərbaycanın bütün platformalarda tərəfdaşlarına baxsaq, məsələni təhlükəsizlik və hərbi əməkdaşlıq kontekstinə yönəldirlər və daha çox vurğunu məhz bu istiqamətə vururlar. Bu bir sanki fobiya var Azərbaycan daxil, həm də bütün Türk dünyasının birləşməsi, eləcə də Mərkəzi Asiya, Cənubi Qafqaz regionları arasında münasibətlərin sıxlaşması. Niyə diqqətlər elə qonşu Rusiya olsun və yaxud da Avropada olsun, elə Birləşmiş Ştatlarda olsun, niyə diqqət daha çox hərbi məsələlərə yönəlir, təhlükəsizlik məsələsinə yönəlir? Niyə daha çox siyasi və iqtisadi məsələləri kölgə atmaq və yaxud da arxa plana keçirməyə çalışırlar? Halbuki tərəflər, Azərbaycan və Özbəkistan, biz fikir veririk həm qarşılıqlı səfərlər zamanı, verilən birgə bəyanatlar zamanı
əsas gündəm siyasi-iqtisadi məsələlərdir. Tamamilə nədir məsələ, nə məqsəd burada? Məsələ biraz geniş aspektdə nəzər salmaq lazımdır. Xüsusilə nəzərə alsaq ki, indi bugün dünyada geosiyasi ambisiyalar, güc mərkəzləri, əsası olmayan ambisiyalardan çıxış edir. Və artıq dünya elə bir vəziyyətə gəlib ki, həm şimalda müharibə, həm cənubdə müharibə, yaxın şərqdə böhran. Bu, qlobal təhdid. Qlobal bir təhdid var. Və düşünürəm ki, hesab edirəm ki, məhz həmin mərkəzlər bu cür yaxınlaşmaları, yəni Azərbaycan mərkəzi Asiya yaxınlaşmasını, Azərbaycan Türkiyə yaxınlaşmasını, Azərbaycan Rusiya yaxınlaşmasını məhz öz amplalarında qəbul edirlər. Söhbət ondan gedir ki, o nəzərlərdən də məhz Azərbaycanın yaratdığı geosiyasi konfigurasiyaya nəzər salmalısıdır. Yəni, biz müdafiə sahəsində əməkdaşlığı istisna etmirik, nə də bunu təqzib etmirik. Bu, hər bir ölkənin... Təhlükəsizlik məsələsi də gündəlikdədir. Amma siyasi və iqtisadi məsələləri arxa plana keçirmək cəhdi bu müəyyən suallar yaradır. Əlbəttə, çox ciddi suallardır. Birinci növbədə biz, yəni Azərbaycan və Özbəkistan strateji tərəfdaşlardır. Bəli. Strateji tərəfdaşlıq nə deməkdir? İqtisadi, siyasi, mədəni, təhlükəsizlik, bütün məsələləri özündə ehtiva edir. Və bu yeni mərhələnin sənədi deyil, 2004-cü ildən bəli. Bəli, 2004-cü ildən sənədi. Əgər strateji tərəfdaşlıq dərinləşirsə, burada təhlükəsizlik məsələləri də ön planda olmalıdır, xüsusilə qlobal təhlükələri nəzərə alacaq. Amma sizin sualınıza konkret cavabı ondan ibarətdir ki, bu yaxınlaşmalardan niyə əndişələnirlər? Qərb, o cümlədən bəzi digər mərkəzi dairələr, bayaq dediyim siyasi mərkəzlər. Söhbət ondan gedir ki, Mərkəzi Asiya dövlətlərinin kifayət qədər böyük resursu var. Qeyd olundu ki, Özbəkistan məhz dünya bazarında, mahlız bazarında 6-13-dən biridir. Özbəkistan kifayət qədər enerji resurslarına malikdir. Bu, ikinci məsələnin ikinci tərəfidir. Üçüncü mühüm tərəf ondan ibarətdir ki, Özbəkistanda kifayət qədər insan resursu var. Yəni, həmin təbii resursları hərəkətə gətirən insan resursu var. Bunlar birləşəndə, texnoloji prosesə məruz qalanda nəticə itibarilə ölkənin iqtisadi qüdrəti möhkəmlənir və xüsusilə indi daha çox o format ətrafında müzakirələr aparılır ki, 500-də gəl bir formatına, yəni Azərbaycan və Mərkəzi Asiya dövlətləri bu dövlətlərin resursları, yaxud Qazaxıstanı götürəndə uran ehtiyatlarına görə dünyada bir-ikinci yerləri bölüşür və Mərkəzi Asiya eyni zamanda Qafqazlar, xüsusilə Cənubi Qafqaz dünyanın döyünən ürəyidir. Çünki Avrasiya coğrafiyasının venaları buradan keçir. Məhz buna görə yaxınlaşmalara bəlli mərkəzlər tərəfindən çox böyük qısqancılıqla, özdə siyasi qısqancılıqla yanaşılır və həm də imkan çatdıqca, məsələn, Ermənistanın timsalında sinahlandırılır ki, burada müəyyən parçalanmalı yaratsınlar və inkişafın qarşısını alsınlar. Söhbət bundan gedir. Bəli, tamamilə doğru deyirsiniz. Bu coğrafiyada məskinləşən, daha doğrusu Mərkəzi Asiya və eyni zamanda Qafqaz bölgəsi dünyanın bugün xüsusilə yox, bugün yox, tarixən mərkəzi olub, dünya tarixən həmin bu xətt üzrə inkişafda olub və dünyaya kim sahib olmaq istəyirsə, belə bir deyim var. Məhz buna sahiblik eləməlidir, buna gələnməlidir. Və bugün bütün savaş bunun uğrunda gedir. Amma niyə sizin sualınızın əvvəlinə bir də qayıdıram ki, niyə məhz Azərbaycanla Özbəkistan və eyni zamanda digər dövlətlər daha sıx təmaslar qurmağa çalışır? Bunun bir neçə səbəbləri var. İstəyirəm ki, bir-ikisini söyləyeyim. Məsələ orasındadır ki, Azərbaycan öz müstəqil siyasəti ilə bütün ölkələrin və əməkdaşlığa xidmət edən ölkələrin maraqlarını təmamlayır. Yəni, istehsalçı, tranzit və istehlakçı ölkələr arasında maraqlı bir balans uzlaşması yarada bilir. Bu balans uzlaşmasında tərəflər qazanır, yəni xalqlar, dövlətlər möhkəmlənir. O cümlədə Özbəkistan da məhz Azərbaycanın enerji layihələrindən, eyni zamanda logistik imkanlarından, nəqliyyat dəhlizlərindən, Azərbaycan çox böyük nəqliyyat dəhlizlərinə malikdir. Qitə əhəmiyyətli. Bəli, qitə əhəmiyyətli. Avrasiya coğrafiyasını, mən təsadüfən demədim ki, venası məhz buradan keçir, arteriyaları buradan keçir. Təsadüfən onu demədim mən. Ona görə də bu, Özbəkistanın inkişafını gətirə bilər. Yəni, Azərbaycanın maraq, təkcə, deyək ki, Özbəkistan səviyyəsində deyil, Mərkəzi Asiya səviyyəsində deyil, Şanxay Əməkdaşlıq Təşkilatı çərçivəsində qeyd olundu, Türk Dövlətləri Təşkilatı çərçivəsində hərçənd burada aparıcı funksionallıq yenə Azərbaycandadır. Niyə? Birincisi, müstəqil xarici siyasəti ilə heç bir dövlətə qarşı öz bu siyasət yönəlməyib, yalnız əməkdaşlıq, tərəfdaşlıq, inkişafı nəzərdə tutur. İkinci mühüm amil, Azərbaycan öz coğrafiyasını məhz əməkdaşlıq məkanına çevirə bilib. Yəni, 10 il, 20 il bundan qabaq o infrastruktur yaradılmasaydı, enerji dəhlizləri, nəqliyyat dəhlizləri yaradılmasaydı, bugün heç bir əməkdaşlıqdan söhbət gedə bilməzdi. Yəni, biz 20 il bundan əvvəl proqnozlaşdıra bilməzdik ki,
deməli Rusiya-Ukrayna müharibəsi baş verə bilər. Yaxud yaxın şərqdə Süveyş kanalında, eyni zamanda Qırmızı dənizdə hadisələr bu cürlərə edə bilər. Bəli, nəticə yönümlü siyasət məhz Azərbaycanın cazibədarlığını artırır və həm də funksionallığını artırır. Təsəvvür edin, tək Özbəkistan deyil. Yəni bu yaxın günlərin, yaxın dövrlərin tarixi Azərbaycanla Rusiya arasında strateji tərəfdaşlıq. Strateji fəaliyyəti qurulmasına dair müqabilə var. Bəyannama var daha doğrusu. Bu təsəvvürlə Rusiya dünyanın çox böyük ölkəsidir. 20 milyon əhalisi, 20 milyon kvadrat kilometr ərazisi və dünyanın ən zəngin bir nömrəli mineral ehtiyatları olan ölkəsidir. O Azərbaycanla strateji tərəfdaşlığı fəaliyyət haqqında münasibətlər qurur. Keçək digər istiqamətə. Türkiyə ilə strateji müttəfiqlik haqqında bizim birgə bəyannamamız var. Yaxud yadınızdadırsa Astanada Şanxay Əməkdaşlıq Təşkilatı çərçivəsində Çinlə Azərbaycan arasında hansı müqavilə imzalandı? Yenə strateji fəaliyyətə dair. Deməli, Azərbaycan təkcə bölgə dövlətlərinin deyil, bütövlükdə dünyanın güc mərkəzlərinin marağındadır. Nəyin hesabına? Məhz praqmatik, ardıcıl, sistemli və nəticə yönümlü siyasətin nəticəsi olur. İkinci, üçüncü mühüm cəhət. Azərbaycan iqtisadi imkanlara malikdir. Güclü iqtisadi imkanlara malikdir. Yəni, irəli sürdüyü təşəbbüsləri reallaşdıra bilir. Özbəkistanın timsalında götürək. Ali Dövlətlərarası Şurasının iclasında gələcək direktivlər müəyyənləşdirilir. Nədən ibarət olacaq bunlar? Bir, siyasi sahədə əlaqələrin dərinləşdirilməsi. İki, iqtisadi daha doğrusu əlaqələrin siyasi münasibətlər səviyyəsinə çatdırılması. Üç, nəqliyyat dəhlizlərinin genişləndirilməsi. Dörd, daha doğrusu mən bunu proqnoz edirəm, söyləyirəm və düşünürəm ki, sabahki görüşün nəticələri bundan ibarət olacaq. Yeri gəlmişkən, Sadi müəllim, bir operativ məlumata diqqətə çatdırım. Rəsmi məlumatdır bu. Qeyd edək ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev avqustun 22-sində, yəni bugün artıq Özbəkistan Respublikasına dövlət səfərinə gəlib. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı İslam Kərimov adına Daşkənd Beynəlxalq Hava Limanında dövlətimizin başçısının şərəfinə Fəxri Qaravul dəstəsi düzülüb. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevanı Özbəkistanın baş naziri Abdullah Aripov və digər rəsmi şəxslər qarşılayıblar. Bir daha xatırladırıq, Azərbaycan prezidentinin Özbəkistana dövlət səfəri baş tutub bugündən etibarən rəsmi görüşlər və rəsmi iclaslar, eyni zamanda mətbuata birgə bəyanat və sənədlərin mübadiləsi mərasimi isə sabah keçiriləcək və Azərbaycan televiziyası səhər saatlarından etibarən bu rəsmi görüşlər əsasında həm xəbər buraxılışlarında, həm də hədəfin müzakirə buraxılışlarında bu məsələni daha geniş şəkildə işıqlandıracaq. Odur ki, diqqətiniz bizdə olsun və Sadi müəllim, biz davam edək, buyurun. Yəni deməyim onlar ibarət ki, bu gözləntilərimizdir bu görüşün nəticələrindən, yəni dövlət səfərinin nəticələrindən gözləntilərdir. Və burada ən mühüm məsələlərdən biri də nədən ibarətdir? Yenə hərbi təhlükə, hərbi təhlükəsizlik və hərbi texnik sahədə əməkdaşlıq. Əlbəttə bu da əsas prioritetlərdən biridir təhlükə əməkdaşlıq. Bəli, bunu əgər bu sabitliyi qorumaq vacibdirsə, bunun üçün əlbəttə sənin müdafiə qüdrətin olmalıdır və üçüncü dövlətlərə qarşı yönəlməyib. Və nəhayət burada əsas məqamlardan biri Azərbaycan bütün hallarda təşəbbüslərlə çıxış edir və o təşəbbüslərin də nəticələrinə bugün demək olar ki, həm region dövlətləri, həm də regiondan kənar dövlətlər yararlanırlar. Hərçənd ki, bəzi hallarda bu təşəbbüslərə qarşı çıxış da edirlər, hətta iradə ortaya qoymağa çalışırlar. Amma Azərbaycan öz resursları hesabına, yəni Cənubi Qafqazın ən lider ölkəsi olaraq bugün həm müdaxilə məhsul həzminə görə, həm investisiya portfelində yer alan məqamlara görə çox böyük gücə malikdir. Və nəhayət Azərbaycanın burada, bu səfərdə, görüşdə, dövlət səfərində müzakirə olan məsələlər sırasında xüsusi yer alan bir məsələ olacaq. O da Azərbaycanın 21-ci əsr təşəbbüslərindən biridir. Bu da Qara dənizlə yenidən Xəzər dənizini birləşdirən, yəni yeraltı kabel, bərpa olunan enerji dəhlizi. Yəni Azərbaycan nəqliyyat dəhlizlərini yaratdı, enerji dəhlizlərini yaratdı, indi yaşıl iqtisadiyyat dəhlizi yaradır. Onu hətta Bakı-Tiblisi-Ceyhan layihəsinin alternativi də hesab edirlər. Yəni analogiyasını aparırlar, müqayisə edirlər iqtisadçılar ki, ən azı bəli, Bakı-Tiblisi-Qars qədər əhəmiyyətli bir layihədir. Bəli, bu layihə və nəticələri olacaq. Bax görürsünüz, Azərbaycanın təşəbbüsləri region dövlətlərini yox, bütövlükdə qitələri birləşdirir və qitələrdə bəli, əməkdaşlıq platformasını daha da gücləndirir. Prezident İlham Əliyev bilir ki, çıxışlarının birində Şuşada ADA Universitetinin də təşkilatçılığı ilə keçirilən böyük bir platformada Azərbaycan Mərkəzi Asiyanın üzvü deyil, amma bu Mərkəzi Asiya ölkələri ilə və ümumiyyətlə bu regionla sıx əməkdaşlıq edir. Bax, bu əməkdaşlığın perspektivləri nədən ibarət? Dövlət başçısının həmin o beynəlxalq konfransda səsləndirdiyi fikirdən bir hissəni təqdim edək, sonra müzakirələrimiz davam edəcək. Azərbaycan Mərkəzi Asiya ölkəsi deyil, amma tarixi və mədəni əlaqələrlə, indi isə daha çox siyasi əlaqələrlə
Mərkəzi Asiya ilə sıx bağlıdır. Zənnimcə, Mərkəzi Asiya və Azərbaycan gələcəkdə ilk növbədə sözsüz ki, nəqliyyat, təhlükəsizlik məsələləri baxımından daha çox inteqrasiyalaşmış ola bilər. Çünki Mərkəzi Asiya ölkələri üçün nəqliyyat, təhlükəsizlik məsələləri və ixrac bazarlarına çıxış bugün bir müddət əvvəl olduğundan daha çox əhəmiyyət kəsb edir. Biz Mərkəzi Asiya ilə Azərbaycan arasında regional əməkdaşlığa töhfə vermək üçün əlimizdən gələni edirik. Formal nöqtəyi nəzərdən bunun necə tərəfdaşlıq olacağı o qədər də əhəmiyyətli deyil. Biz Özbəkistan, Qazaxıstan, Qırğızıstan və Türkmenistan kimi Mərkəzi Asiya ölkələri ilə Türkiyə ilə birlikdə Türk dövlətləri təşkilatındayıq və qeyd etdiyim kimi Tacikistanla çox fəal siyasi və iqtisadi dialoqumuz var. Bu bir növ bugünün reallığıdır. Əlbəttə ki, bunu daha da aktivləşdirmək vacibdir. Baxmayaraq ki, sizə deyə bilərəm ki, son 2 ildə mənim Mərkəzi Asiyadan olan tərəfdaşlarla qarşılıqlı əlaqələrim və qarşılıqlı səfərlər misli görünməmiş dərəcədə yüksəkdir. Bəli, bir daha xatırladırıq. Prezident İlham Əliyevin Özbəkistana dövlət səfəri baş tutub bugün. Artıq bir neçə dəqiqə əvvəl İslam Kərimov adına Beynəlxalq Hava Limanında Daşkənddə Prezident İlham Əliyev qarşılanıb, sabahsa rəsmi görüşlərə start veriləcək. Xatırlatmaq istəyirik ki, Özbəkistan Prezidenti də seçkilərdən sonra ilk dövlət səfərini məhz Azərbaycana etmişdi. Ötən ilin avqust ayında həmin vaxtda dövlət başçıları bu səfərin əhəmiyyətini və niyə məhz Özbəkistan Prezidenti dövlət səfərini Azərbaycana etmişdi və onun detalları açıqlamışdı və həmin görüşdə də bir daha perspektivlərin nədən ibarət olduğu və qarşıdakı hədəflərin nədən ibarət olduğu, planların reallaşdırılması üçün hansı addımların atıla biləcəyinin mümkünlüyü diqqətdən keçirilmişdi. Elə sabah artıq Özbəkistanda Daşkənddə baş tutacaq rəsmi görüşlərdə də yəqin ki, ötən il Bakıda verilən anonslar və proqnozların artıq icrası və özünü doğrultma biz statistikasına nəzər sala biləcəyik. Mən indi iqtisadi göstəricilərə istərdim diqqət yetirək. Təbii ki, kifayət qədər genişdir Azərbaycan-Özbəkistan iqtisadi münasibətlərinin parametrləri, amma biz bir neçə istiqamət üzrə istərdik ki, nəzər yetirək studiyamızda xüsusi iqtisadi məsələlər üzrə mütəxəssis olmasa da, amma mən düşünürəm ki, ekspertlərimiz iqtisadi-siyasi balansın qorunmasında iki tərəfli münasibətlərin rolu nədən ibarət, ona münasibət bildirəcəm. Amma mən 2023-cü il, istərdim qrafikanı təqdim edək, bəli, 2023-cü il Azərbaycanla Özbəkistan arasında ticarət dövriyyəsinin həcmi 180 milyon ABŞ dollarına yaxın olub. 2024-cü ilin ilk 5 ayında, yəni cari ilin 5 ayında isə artıq 70 milyon ABŞ dollarından söhbət gedir ki, və ilin sonuna qədər bu rəqəmin də yəqin ki, kifayət qədər artması ilə bağlı artıq ümidlər var. Eyni zamanda Azərbaycanda sənaye, ticarət, nəqliyyat, tikinti, kənd təsərrüfatı və xidmət sahələri üzrə 90-dan çox Özbəkistan şirkəti qeydiyyatdan keçib. Bu da artıq yeni investisiyaların yatırılması və qarşılıqlı investisiya demək, mübadiləsinin nəticələrinə hesablanmış addımlardır. Murad bəy, təhlükəsizlik məsələləri, siyasi məsələləri qeyd etdik. Mən istərdim həm də iqtisadi balansın qorunması və iqtisadi məsələlər necə təsir göstərir? Dövlətlər, bax bu iqtisadi münasibətlərin idarə olunmasında hansı addımları atır və Azərbaycan-Özbəkistan münasibətləri kontekstindən baxsaq ki, bu həm də siyasi münasibətlərdə bir balans yaradır. Nədir burada əsas vacib olan detallar? Siyasi və iqtisadi münasibətlərdə balansı qorumaq üçün, tarazlığı qorumaq üçün hansı addımlar atılır? Bakın, sizin müqayisələrinizdə bilə hala ölçüt Amerika Birleşik Ştatları dolar üzərindən yapılıyor. Aslında dəyişən şey tam da bu. Bundan sonra ölkələr BRICS-ə baktığınızda BRICS-in ki Azərbaycan da son Putin artıq üyəliyə bağlı başvurular da yapılmış durumda. BRICS-in getirdiği en büyük yeniliklerden biri malumunuz devletlerin, üye devletlerin kendi aralarında ticaretlerini kendi paraları üzerinden yapmaları, valyutları üzerinden yapmaları. Bu çok önemli bir şey. Yani bakınız hala Azerbaycan-Özbekistan arasındaki iktisadi ilişkilerden konuşuyoruz. Onun siyasi bağlantılarını konuşuyoruz ama kullandığımız parametre Amerika Birleşik Ştatları doları. İşte dünyada değişen tam da bu. Sayın Putin'in ziyaretinde ortaya çıkan gerçekler, evet Rusya çok büyük bir devlet, Rusya dünyanın bir süper gücü, oyuna da geri dönmüş durumda.
Ama aynı zamanda Ukrayna Savaşı'ndan dolayı biraz da beynelhalk münasebetlerde köşeye sıkıştırılmış bir devlet. Mahreç arıyor. Bakın Cenab-ı Prezident'in ifadesi, Azerbaycan'ın kendisi belki bir Orta Asya devleti değil ama Orta Asya'nın açılış noktası. Azerbaycan'ın kendisi bir Slav devleti de değil ama bir takım tarihi bağlantılar var. Azerbaycan devleti kendisi bir Türk devleti. Ama bir devlet başçısı düşünesiniz ki dünyada bilemiyorum bunun bir muadili var mıdır? Evet. Kendisine kendi öz dilinde soru sorulduğunda cevap versin, Türk dilinde soru sorulduğunda cevap versin, İngiliz dilinde soru sorulduğunda cevap versin, Rus dilinde, herkese evet, kendi dilinde. İşte Azerbaycan'ın özü bu biricikliğinden ve çoğulculuğundan kaynaklanıyor. Evet. Dolayısıyla dünyada beynelhalk münasebetlerde bu tekilciliği kıran, tek yönlü, işte yalnızca İngilizce konuşulur veya lingua franca, yalnızca Fransızca konuşulur gibi bir dünyadan yeni bir devlet başçılığı karakterine doğru evriliyoruz. Ve bunun belki de ilk örneği, ilk numaradesi Cenab-ı Prezident İlham Aliyev'de vücut buluyor. Bakınız, Karabağ'ın işgalden azat edilmesi dünyada tek kutuplu dünyanın sona erdi. İleride belki tarihçiler dönüp geriye baktıklarında, nerede bu tek kutuplu dünya sona erdi diye baktıklarında Karabağ'ın azat edilmesini görecekler. Çünkü Karabağ'ın azat edilmesi sürecinden önce işgale baktığınızda evet, 30 yıl boyunca bu haksız işgalin, gayri kanuni, beynelhalk hukuku ihlal eden bu işgalin o tek kutuplu dünyanın bir tezahürü olduğunu görüyoruz. Ve 30 yıl boyunca iktisadi anlam başta olmak üzere siyasi olarak da Azerbaycan'ın bir nevi elini bağlayan, kolunu tutan bir işgal durumuydu. Her şeyden önce Azerbaycan'ın toprak bütünlüğünü sağlaması gerekiyordu. Egemenliğini, bütünlüğünü sağlaması gerekiyordu. Ve bakın, 30 yıllık bir dövrüydü. 30 yıllık bir dövrden az bir müddet, işte bir nesil. Evet. Burada baktığınızda ancak bir de tersinden bir okuma yapalım. Yalnızca bir ilden öte Azerbaycan Han kentinin de artık azat edilmesini takip. Bir yıl içerisinde gösterdiği enerjiye bakın. Yani 30 ildir bir kontrol altına alınmış, bastırılmış bir enerjinin nasıl bir şekilde dünyada bir örgü gibi ortaya çıktığına bakın. İşte bakıyorsunuz dün Putin burada, bugün Cenab-ı Prezident Özbekistan'da, hafta içerisinde baş döndürücü hızda bir diplomatik münasebet var. O açıdan baktığınızda tabii ki iktisat ve siyaset birbirinden ayrılamaz. Ancak bir ufak vurgu yapmak istiyorum değerli konukların zamanına tecavüz etmeden. Askeri ve tehlikesizlik meseleleri high politics, yüksek siyaset olarak kabul edilir. Diğer unsurlar bunu destekleyen, işte nüfus, iktisat. Mesela bir İsrail'e bakıyorsunuz, nüfusu balacadır ama dünya siyasetindeki ağırlığı fevkalade yüksektir. Dolayısıyla bu işin teknoloji boyutu da var. İşte Azerbaycan'ın aslında kendi nüfusunun çok üzerinde, kendi dünya standartlarında belki nüfusu görece olarak mütevazi bir ülke. Ama jeopolitik konumunu o kadar iyi kullanan bir devlet ki, belki ileride geçmişte Norveç'in yüklenmiş olduğu arabulucu devlet statüsünü yapabilecek bir ülke. Bir de tabii geçmişte Avrupa Birliği örneğinde görmüş olduğumuz iktisadi ortaklıkla başlayan ama Avrupa Birliği bunun ötesine geçemedi. Ama Türk Devletleri Topluluğu belki dediğiniz gibi enerji sektöründe bir süprenasyonel örgütlenmeyle başlayacak, spillover edecek, yani yayılacak, sirayet edecek. Ve diğer unsurlara da tehlikesizlikle dahil olmak üzere ulaşabilecek bir potansiyele sahip. Bəli, bir daha hatırladırıq. Prezident İlham Əliyevin Özbekistan'a dövlət səfəri artıq başlayıb. Qeyd etdiyimiz kimi qarşılama demək havalimanında dövlət başçısı və birinci xanım Mehriban Əliyevanı rəsmi şəxslər, eyni zamanda Özbekistanın baş naziri Abdullah Aripov qarşılayıblar. Daha sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Daşkənddəki Heydər Əliyev meydanında ümumilli liderin barelyefi önünə gül dəstələri qoyublar.
Özbekistan-Azerbaycan münasibətlərinin perspektivləri ətrafında müzakirə aparırıq. Gözləntilər nədən ibarətdir? Mərkəzi Asiya və Cənubi Qafqaz arasında əməkdaşlığın daha da dərinləşməsi, iqtisadi, siyasi və daha çox üzərinə vurğu vurulan təhlükəsizlik məsələlərində hansı perspektivləri vəd edir? Bax, bu yöndə müzakirələrimizə davam etdiririk. İqtisadi nöqteyi nəzərdən sizin də fikirlərinizi almaq istəyərdik. Və sırf iqtisadi-siyasi balansın yaranmasında və bu düzənin daha da dərinləşməsində hansı addımlar atılır və gözləntilər nədən ibarətdir? Ümumiyyətlə, biz məsələyə hörmətli ekspertin dediklərinin işığında baxanda o siyasi-iqtisadi balans da öz yerini tutmuş olacaq. Bəli. Çox maraqlı məqamlara toxunuldu. Söhbət doğrudan da bu səfərlərdə Azərbaycanın yeni geosiyasi statusunun formalaşmasından gelir. Azərbaycan regional güc olaraq, regional lider olaraq özünü təsdiq eləmişdir. Və bunun da baş verməsində Azərbaycanın məhz balanslı iqtisadi və siyasi diplomatik addımları ciddi rol oynamışdır. Onu isə təşkil edici elementləri Azərbaycanın konkret olaraq reallaşdırdığı çox müxtəlif layihələrdir, proqramlardır. Yəni, elə belə boş sözlər, vədlər, gəlişi gözəl ifadələr deyil. Konkret olaraq layihələr və proqramlarla Azərbaycan Cənubi Qafqazı vahid bir nəqliyyat logistika şəbəkəsinə çevirmək. Daha geniş baxsa, əməkdaşlıq platforması. Onun da əməkdaşlıq platformasının deməli, işığında, onun nəticəsində belə bir şəbəkəni yaratmışdır. Və o şəbəkənin bir ucu Mərkəzi Asiya Çin tərəfə gedir, bir istiqaməti Türkiyə tərəfə gedir, o birisi istiqaməti Gürcüstandan keçərək, indi də Xəzər dənizinin altından bərpa olunan enerjinin ötürülməsi vasitəsilə Avropaya çıxır. Bəli. Yəni, faktiki olaraq söhbət mürəkkəb struktura malik elə bir layihələr, reallaşan layihələr şəbəkəsindən gedir ki, onun təşəbbüskarı və ən fəal reallaşdırıcısı Azərbaycandır. Bəli. Bu baxımdan baxanda çox maraqlı bir mənzərə alınır. Siyasi-iqtisadi balansı ümumiyyətlə multiregional miqyasdə necə təmin eləmək var? Bir var, bir region chart daxilində eləyəsən. Bir də var ki, regional təşkilatın üzvü kimi geniş bir məkanda siyasi, diplomatik, iqtisadi, mədəni, mənəvi, əxlaqi balansı saxlaya biləsən. Bunun üçün dövlətin, müstəqil dövlətin siyasətində bir mühüm məqam olmalıdır. O da milli maraqların təmin olunmasıdır. O balans dediyimiz şey Azərbaycanın milli maraqlarının çərçivəsindən kənara çıxmamalıdır. Bəli. Deməli, burada üçüncü bir faktor gəlir ki, milli maraqların çərçivəsində, multiregional miqyasda o dediyimiz balansı necə qorumaq, saxlamaq olar? Və burada usta bir diplomatik məharəti müşahidə edirik. Türkiyə, Türk Dövlətləri Təşkilatı faktiki olaraq, Yaxın Şərqdən, Balkanlardan başlayaraq, Qafqazdan keçərək, Mərkəzi Asiyanın Çinə yaxın ən sərhədinə qədər uzanır. Bəli. Böyük bir geosiyasi məkandır. Yəni, bu məkanı biz bayaq dediyimiz terminlərlə istifadə eləsək, regionlar arası məkandır, bir məkan deyildir. Təbii. Yəni, Türk Dövlətləri Təşkilatı faktik olaraq 3-4 regionu özündə birləşdən, ehtiva eləyən və çox zəngin, müxtəlif, çeşitli ehtiyatlara malik bir məkandır. Türk Dövlətləri Təşkilatının əhəmiyyətini bir daha yaxşı dərk eləmək üçün BRICS və ŞƏT-in də burada Mərkəzi Asiyada, Avrasiya məkanındakı təsirinə və nüfuzuna baxmaq lazımdır. Azərbaycan BRICS-ə üzv olmaq istəməsi, Şanxay Əməkdaşlıq Təşkilatında faktiki olaraq Mərkəzi Asiyadakı dövlətlərin hamısının iştirak eləməsi və o dövlətlərin eyni zamanda Türk Dövlətləri Təşkilatının üzvü olması, bundan başqa onların Çin, Hindistan, Pakistan, İran və Rusiya kimi böyük güclü dövlətlərlə əhatə olunması BRICS və ŞƏT-in bizim üçün nə dərəcədə əhəmiyyətli olduğunu göstərir. Lakin bununla yanaşı, Türk Dövlətləri Təşkilatı, baxın, məkanca, geosiyasi məkanca, BRICS və ŞƏT-in kəsişmə sahəsindədir, orta sahəsindədir. Deməli, Azərbaycanın siyasi diplomatik fəallığı, o cümlədən Mərkəzi Asiya dövlətləri ilə əlaqələri sürətlə inkişaf elətdirməsi, faktiki olaraq yaxın gələcəkdə Azərbaycanın çox aktiv iştirakı ilə 3 böyük təşkilatın şəbəkəsi, qarşılıqlı əməkdaşlığı yarana bilər. Türk Dövlətləri Təşkilatı, BRICS və ŞƏT.
Və bu şeydə siz bu geosiyasi məkanda proseslərə baxın. Burada siyasət var, iqtisadiyyat var, zəngin təbii resurslar var, bərpa olunan enerji ehtiyatları var, nadir tapılan metallar elindən zəngin olan bir şey var, informasiya məkanı var, hərbi texnika var və nəzərə alaq ki, bu məkanda Rusiya, Çin, Hindistan və Pakistan nüvə silahına malik olan ölkələrdir. Çox güclü dövlətlərdirlər. Bütün bunların hamısını güclü bir yerə yığıb və onlardan dünyanın gələcəyi naminə müsbət mənada istifadə eləmək çox böyük məharət tələb edir ki, onun da çox şükür ki, mərkəzində Azərbaycandadır. Bəli. Özbəkistan prezidentinin də nitqindən bir hissəyə diqqət yetirək, iki tərəfli əməkdaşlığı nəzərdə tutur. Eyni zamanda məhz onun ilk dövlət səfərini Azərbaycana etməsi ilə bağlı məqamlar yer alıb, həmin hissəyə diqqət yetirək davam edəcək. Azərbaycan является нам самым одним из самых близких стран, с которым у нас отношения вышли совершенно на новый уровень. И мой первый официальный визит я совершаю, потому что мы на самом деле два близкие народа, две близкие страны, и наши личные отношения вывели наши отношения на совершенно новый уровень. Мы всегда, как близкие соседи, близкие страны, гордимся, радуемся успехами Азербайджана и во главе мудрой той политики, которую вы осуществляете, и на самом деле в Узбекистане следят и гордятся авторитетом Азербайджана на международной арене, достижениями Азербайджана на международной арене, достижениями Азербайджана за последние годы вообще во всех направлениях. Bəli, bütün istiqamətlər üzrə əməkdaşlığın davam etdirilməsi elə sabah Daşkənddə baş tutacaq. Ali Dövlətlər Arası Şuranın ilk iclasında da yəqin ki, daha geniş şəkildə müzakirə olunacaq. Sadi müəllim, demək ki, Füzuli müəllim çox maraqlı məqamları əslində qeyd etdi. Xüsusilə də beynəlxalq təşkilatların vəhdəti kontekstində əməkdaşlığın davam etdirilməsi. Bu kifayət qədər maraqlı məqamdır və burada əsas lokomotivi əgər Azərbaycan rol oynayırsa, bu mövqe, lokomotiv mövqeyindən çıxış edirsə, biz artıq bu təşkilatların da siz az əvvəl də vurğunu vurduğunuz o təhlükəsizlik təhdidlərinə qarşı müqavimətini daha da artıracağı kontekstində, yəni bu mövqeyi dəstəkləyirsinizmi? Sırf beynəlxalq təşkilatlar bəli, çərçivəsində mövqelərin birləşdirilməsi və daha qlobal gücə çevrilmə təbii ki. Yox, beynəlxalq təşkilatlar çərçivəsində əməkdaşlıq ilk növbədə iki tərəfli əməkdaşlıqdan keçir. Təbii. Əgər iki tərəfli əməkdaşlıq yoxdursa, sağlam şəkildə qurulmursa, beynəlxalq təşkilatlar çərçivəsində yalnız və yalnız həmin təşkilatda iştirak mövcuddur. İndi yəni, biz ŞƏD, BRICS və eyni zamanda indi BRICS-lə bağlı gələcək fəaliyyətdən danışırıq və eyni zamanda Türk Dövlətləri Təşkilatı. Azərbaycan-Özbəkistan münasibətləri kontekstində baxsaq. Bəli. İki tərəfli sağlam münasibətlər onsuz da var. Yüksək səviyyəli siyasi münasibətlər var. Hı-hı. İntensiv siyasi dialoq davam edir. Özbəkistan prezidentinin qeyd elədiyi kimi ilk dövlət səfərini Azərbaycana edir və Azərbaycan prezidenti də dəfələrlə Özbəkistanda, o cümlədən Qazaxıstanda və başqa Mərkəzi Asiya ölkələrində səfərdə olub. Bəli. Bu iki tərəfli münasibətlərin bu səviyyədə inkişafı əslində bayaq qeyd olunan Türk Dövlətləri Təşkilatı. Hı-hı. Əgər belə intensiv dialoq olmasaydı, Türk Dövlətləri Təşkilatı yəni şuradan təşkilata keçməzdi. Burada ilk növbədə həmin platformaların formalaşması üçün iki tərəfli dialoq əsas funksionallıq kəsb edir. Qaldı ki, siyasi dialoqun dərinləşməsi siz daha qeyd elədiniz. İqtisadi müstəvidə həlli daha böyük önəm kəsb edir. Çünki əgər sənin iqtisadi gücün yoxdursa, dediyin söz yerdə qalacaq. Ona görə də bugün Azərbaycanın Mərkəzi Asiyaya trafik etdiyi əsas ideyalardan biri və Özbəkistan prezidenti çox dəqiqliklə qeyd elədi ki, Azərbaycan böyük qələbələrə imza atıb. Nədir o qələbələr? İlk növbədə texnoloji inqilabdır. Enerji sahəsində inqilabdır, nəqliyyat, logistik sahədə inqilablardır. Yəni, böyük bir inkişaf sırayışı müşahidə olunur və bu tendensiya getdikcə güclənir. Eyni zamanda məhz bu bazis əsasında üst durum olaraq siyasi formulalar, siyasi təsisatlar formalaşır və inkişaf etdirir. Yəni, Sadi müəllim, sizin deməyinizdən bəli bu qənaətə gəlmək olur ki, əgər sənin iqtisadi potensialın yoxdursa və onu düzgün idarə edə bilmirsənsə, bəli, onda nəzərə alsaq ki, Azərbaycanın tərəfdaşlarının biz coğrafiyasına, demoqrafi nüfuzuna, iqtisadi potensialına baxsaq, kifayət qədər nüfuzlu, demoqrafik güc hesab olunan, siyasi-iqtisadi güc hesab olunan, hətta coğrafi nöqteyi nəzərdən də ki, böyük ərazini əhatə edən dövlətlər, düzdürmü?
Tamamilə doğrudur. Onda belə, əgər Azərbaycanın iqtisadi gücü kifayət qədər olmasaydı və siz dediyiniz kimi siyasi iradə iqtisadi gücü idarə etməyə imkan verməsəydi, onda nəticə itibarilə Füzuli müəllim də qeyd etdiyi kimi milli maraqlar arxa plana keçsəydi, onda artıq biz Ermənistanın hansı formada istifadə edirlər? Forpost hərbi siyasi poligon kimi istifadə edirlər. Hər kəs öz maraqlarını təmin etməyə çalışacaq və sənin indi Ermənistanın düz resursları yoxdur, amma biz resursları olan, amma alət kimi istifadə olunan dövlətləri az görmürük bu gündə. Məsələ orası... Artıq sənin resursların bəli digər böyük güclər tərəfindən istismar olunur və sən həmin platformalarda sadəcə alət kimi istifadə olunursan. Bunun... Yəni alternativi budur əslində. Əgər siyasi, iqtisadi iradə olmasa Siyasi müstəqillik, iqtisadi müstəqillik olmasa. Bəli, siyasi müstəqillik, məhz iqtisadi müstəqillik. İqtisadi müstəqillik yoxsa siyasi müstəqillik yoxdur. Və bugün Azərbaycanın Mərkəzi Asiyada təşviq etdiyi əsas ideyalardan biri də budur. Qeyd olunduğu kimi, Türk Dövlətləri Təşkilatı ərazi kifayət qədər var, Avropa İttifaqının ərazi boydadır. Yəni, təsəvvür edin, 4,2 milyon kvadrat kilometr Avropa İttifaqı ölkələrinin 27 ölkənin ərazidir. Türk Dövlətləri Təşkilatının ərazisi 4,2 milyon kvadrat kilometr. Əhalisi 200 milyon nəfərdir. Resurslar Avropada yoxdur. Amma bayaq qeyd elədiyim kimi, Özbəkistan təbii resurslarına zəngin, Türkmənistan təbii resurslarına zəngin, yəni Xəzərin şərq sahillərində söhbət gedir. Mərkəzi Asiyada söhbət gedir. Qazaxıstan həmçinin eyni zamanda nəqliyyat logistik imkanları baxımında Tacikistanın özü kifayət qədər böyük resurslara malikdir. Amma bugün ümumidaxili məhsulun həcmini müqayisə eləyəndə Avropa İttifaqı ilə Mərkəzi Asiya, o cümlədən Türk Dövlətləri Təşkilatının ümumidaxili məhsulu cəmi 1,4 trilyon dollardır. Amma Avropa İttifaqının ümumidaxili məhsulu 16 trilyon dollardır. Fərq 10 dəfədir. Azərbaycan isə məhz bu fərqi aradan qaldırmaq üçün texnoloji proseslərin sürətlənməsini, innovativ texnologiyaların tətbiqini, insan resursları, insan kapitalının yetişməsini təşviq edir. Təsəvvür edin, Özbəkistanda 30 milyondan çox əhali yaşayır. Azərbaycanda 10 milyondan yuxarı əhali yaşayır. Ticarət dövriyyəsinin həcminə baxdınız. Siz bayaq rəqəmləri qeyd elədiniz. 120 milyon dollar. Çox cüzi və çox az bir rəqəmdir. Yəni, ən azı intensiv siyasi dialogu tamamlamır. Prezident İlham Əliyevin götürdüyü xətt isə bundan ibarətdir ki, ticari-iqtisadi dövriyyəni sürətləndirilsin, iqtisadi resurslar, müasir texnoloji proseslər əsasında inkişaf etdirilsin, dövlətlərin iqtisadi gücü güclənsin, bütövlükdə sizin dediyiniz iqtisadi güc və həmin iqtisadi gücü tamamlayan bölgə dövlətlərinin maraqlarını tamamlayan siyasət formalaşanda artıq təhdidləri aradan qaldırmış olur. Və xüsusilə, siz qeyd elədiniz, Ali Dövlət Şurasının, Dövlətlərarası Şuranın birinci iclası olacaq. Bu niyə yarandı? Bu hansı zərurət var? Hansı zərurət var? Yəni, gözləntilər nədir? Bəli, çox böyük zərurət vardır. Burada direktivlər sabah dövlət başçıları tərəfindən qarşıdakı dövr üçün hədəflər müəyyənləşdiriləcək və eyni zamanda buna paralel dövlətlər arasında investisiya fondları da yaradılır. Ermənistan Türk Dövlətlər Təşkilatında. Yəni orada qəbul olunan qərarlar, həmin direktivlər, həmin investisiya layihələri əsasında tamamlanacaq və bu birbaşa nəzarətdə olacaq. Bu nəyə xidmət edir bütövlükdə? Bütövlükdə həm dövlətlər arasında iqtisadi, siyasi əlaqələrin dərinləşməsini və həm də onların potensial gücə çevrilməsi məsələsinin özündə etibar edir. Ona görə də bugün Azərbaycan dövlətinin bütün istiqamətlərdə yer etdiyi xətti götürəndə digər tərəfdə nəqliyyat dəhlizlərini götürək. Xəzərin şərqi ilə qərbi arasında çox ciddi və xüsusilə indiki baş verən proseslər fonunda çox ciddi təmasların qurulmasına ehtiyac var. Azərbaycan öz tərəfdən bütün imkanları yerinə yetirir və hazırda da Mərkəzi Asiyada bu istiqamətdə işlər görülür. Yəni, tövlükdə kompleks yanaşanda məsələ, bugün Azərbaycan sözün əsl mənasında strateji tərəfdaşlıq funksiyasını, strateji tərəfdaşlıq münasibətlərini çox uğurla inkişaf etdirir və deyərdim ki, bəlkə də dünyanın bir çox ölkələri üçün traparet olaraq nümunə yox, real nümunə yaradan bir ölkədir. Nəyə hesabına? Resursları hesabına yox, siyasi iradəsi hesabına, iqtisadi müstəqilliyi hesabına və eyni zamanda regional və qlobal proseslərdə oynadığı geosiyasi rola görə. Ona görə də Azərbaycan bugün müxtəlif dövlətlərin, o təşkilatları cazibəsindən sizin dediyiniz, qeyd elədiyiniz təşkilatlar da məhz bu nöqtəyə nəzərdə məsələ yanaşır. Bəli, çox təşəkkür edirəm dəyərli qonaqlarımız. Vaxt ayırıb studiyamıza gəldiniz. Bir daha xatırladırıq. Azərbaycan Prezidentinin Özbəkistana dövlət səfəri artıq bugündən etibarən başlayıb. Sabahsa rəsmi tədbirlər keçiriləcək. Ali Dövlətlərarası Şuranın ilk toplantısı keçiriləcək. Azərbaycan və Özbəkistan bu
demək, Şuranın yaradılmasında hansı məqsədi qarşıya qoymuşdu və gözləntilər nədən ibarət idi? Bütövlükdə Cənubi Qafqaz və Mərkəzi Asiya regionları arasında əməkdaşlığın bundan sonraki perspektivi nədən ibarət olacaq və rəsmi məlumatı sonda bir daha diqqətinizə çatdırırıq. Dəyərli tamaşaçılar, qeyd edirik ki, Prezident İlham Əliyev məhz bugün avqustun 22-sində Özbəkistan Respublikasına dövlət səfərinə gəlib, hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı İslam Kərimov adına Daşkənd Beynəlxalq Hava Limanında dövlətimizin başçısının şərəfinə Fəxri Qaravul dəstələsi düzülüb. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevanı Özbəkistanın baş naziri Abdullah Aripov və digər rəsmi şəxslər qarşılayıblar. Avqustun 22-sində eyni zamanda Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Daşkənddəki Heydər Əliyev meydanında ümummilli liderin barelyefi önünə gül dəstələri qoyublar. Daha ətraflı məlumatları isə həm Daşkənddə ezam olmuş su müxbirimiz artıq növbəti ASTV xəbərin xəbər buraxılışlarında diqqətinizə çatdıracaq. Sabahsa artıq qeyd etdiyimiz kimi dövlət səfərinin təfərrüatlarını daha geniş şəkildə həm ASTV xəbərin müxtəlif buraxılışlarında eyni zamanda hədəfin müzakirə platformalarında davam etdirəcəyik. Diqqətiniz Azərbaycan televiziyasında olsun. Salamat qalın.